Salam, hörmətli tamaşaçılar. İqtisadiyyat verilişinin növbəti efir vaxtında xoş gördük. Verilişimizin hər sayında Muxtar Respublikanın iqtisadi göstəricilərinə nəzər salır, eyni zamanda iqtisadiyyatın müxtəlif sahələrindən mütəxəssis fikirləri alırıq. Elə verilişimizin bu sayında da Muxtar Respublikanın sosial iqtisadi inkişaf göstəricilərinə nəzər salacağıq. Mövzu ilə əlaqədar studiyamızın qonağı iqtisadçı ekspert Ceyhun Mahmudovdur. Xoş gördük Ceyhun verilişimizdə. Xoş gördük Nicat müəllim. Ceyhun, bildiyimiz kimi hər dəfə sosial iqtisadi göstəricilərə nəzər salanda iqtisadi göstəricilərin artdığını müşahidə edirik. Elə ötən 8 aya istərdim ilkin olaraq bir nəzər salaq, fikir bildirək. Nicat müəllim, həqiqətən də qeyd etdiyiniz kimi Naxçıvan Muxtar Respublikasının ötən 8 ayının sosial iqtisadi inkişaf göstəricilərinə nəzər yetirsək, makroiqtisadi göstəricilərin böyük əksəriyyətində artımı müşahidə olunduğunu görərik. Bu artım göstəriciləri, artım faizləri haqqında danışmamışdan qabaq, ilk əvvəl onu qeyd eləmək istəyirəm ki, həqiqətən də bugünkü gündə bu rəqəmlərdəki artım, yəni xüsusən də məlumat olaraq demək istəyirəm ki, bugünkü şəraitdə dünyadakı mövcud vəziyyəti dəyərləndirdikdə həqiqətən rəqəm olaraq böyük rəqəmlərdir. Yəni baxırıq dünya iqtisadiyyatının göstəricilərinə kifayət qədər kiçilmələr mövcuddur. Hansı ki, bu şəraitdə belə deyək, Muxtar Respublikanın iqtisadiyyatında artım dinamikası özünü qoruyub saxlayır. Sözsüz. Çünki bugünkü gündə dünya iqtisadiyyatında qiymətlərdə artım tendensiyası müşahidə olunur. İstər ərzaq, istər qeyri-ərzaq, istərsə də istehsal vasitələri bazarında, texnologiya bazarında artım tendensiyası müşahidə olunur. Üstəgəl pandemiyanın yeni variantları meydana gəlir ki, bu variantlar şəraitində yenə də bəzi ölkələr karantinaya gedir, bəzi ölkələr deməli məhdudlaşdırma siyasəti həyata keçirir. İnvestisiya riskləri bugünkü gündə bu cür yəni qeyri-sabitli şəraitində investisiya qoyuluşları, risk dərəcələri yüksəlir. Bu belə bir şəraitdə Azərbaycan Respublikasında, onun ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikasında aparılan düzgün iqtisadi islahatlar nəticəsində, görülən tədbirlər nəticəsində və daxili bazarın qorunması şərti ilə Muxtar Respublikanın sosial iqtisadi inkişaf göstəricilərinin 8 ayın sosial iqtisadi inkişaf göstəricilərinə nəzər yetirdikdə artım tendensiyası müşahidə olunur. Və qeyd etmək istəyirəm ki, məsəl üçün 2021-ci ilin yanvar-avqust ayları ərzində ümumi daxili məhsulun həcmində təqribən 0,7%-lik artım müşahidə olunmuş. Yəni Muxtar Respublikada ötən dövr ərzində 1,87 milyard manatlıq məhsul istehsal olunmuşdur. Bunu biz bilirik ki, eyni zamanda da dünyada insan inkişaf indeksi göstəriciləri isə içərisində ən əsas göstəricilərdən biri adam başına düşən ümumi daxili məhsuldur ki, yəni ötən dövr ərzində, yəni 2021-ci ilin yanvar-avqust ayının göstəricilərini 2020-nin yanvar-avqust göstəricilərini müqayisə elədikdə 1,7%-lik artım var və adam başına düşən ümumi daxili məhsul istehsalı 4066 manat həcmindədir ki, bu da yəni insan inkişaf indeksi göstəricisi baxımından, maddi rifah səviyyəsinin yüksəlməsindəki əsas göstəricilərdən biri, həyat səviyyəsinin əsas göstəricilərindən biri kimi, yəni artımı göstərən ən böyük rəqəmlərdən biri. Mən düşünürəm ki, Ceyhun müəllim, bu göstəricilərin artmağına səbəblərdən biri də möhkəm maddi texniki bazanın yaradılmasıdır. Yəni öncədən yaradılmasıdır. Hansı ki, bu istiqamətdə tikinti quruculuğa və digər sahələrə hansı ki, vəsaitlər ayrılıb, bu gün istehsal sahələri yaradılıb ki, durmadan ümumdaxili məhsul artır, iqtisadi sahələrə göstəricilər durmadan artır. Sözsüz Nicat müəllim, qeyd edim ki, yəni iqtisadiyyat elə bir sahədir ki, bütün sahələr bir-birindən zəncirvari bağlıdır. Həqiqətən də yəni biz bugünkü gün inkişafın təməli gedib 2004-cü ilə, hələ ondan öncəki illərə dayanır. Yəni Azərbaycan Respublikasında onun ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikasında müstəqilliyin ilk dövrlərindən başlayaraq atılan addımlar, qəbul olunan qanunlar, iqtisadi islahatlardakı müəyyən gedişlər, bunların hamısının o gedişlərin nəticəsini biz bu gün əldə edirik. Siz qeyd elədiyiniz kimi, məsələn, regionların
birinci, ikinci, üçüncü dövlət proqramına icra olunmaqda olan dördüncü dövlət proqramına, regional sosial-iqtisadi inkişaf dövlət proqramlarına baxdıqda, yaradılan infrastruktur, bunların hamısı məqsədli yaradılır. Yaradılmış infrastruktur bugünkü günün inkişafına xidmət edən başlıca tendensiyadır. Yəni bu yaxınlarda televiziyada da Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev çıxış eləyəndə də qeyd elədi ki, yaradılmış infrastruktur o demək deyil ki, biz bununla işləri bitmiş hesab edirik. Xeyr, bu işlər davamlı həyata keçirilir və bunun timsalı da Naxçıvan Muxtar Respublikasındakı quruculuq işləridir, xüsusən energetika sahəsindəki. Energetika sahəsi biz bilirik ki, əsas istehsal infrastruktur sahələrindən biridir. Bu təkcə ixraca hesablanmış addım deyil. Dünənə kimi biz əgər enerji ithalçısıydıqsa, bugün onu ixrac eləyiriksə və yeni-yeni elektrik stansiyaları yaradırıqsa, istər deməli su elektrik stansiyaları olsun, istər deməli modul stansiyaları olsun, istər külək alternativ enerji mənbələri hesabına yaradılmış stansiyalar olsun ki, elektrik hasilatını artırır. Bunlar ixrazla yanaşı gələcək inkişafa hesablanıb. Yəni bir perspektiv dövrdə yeni yaradılacaq müəssisənin biz bir ki, elektrik enerjisinə tələbatı var. Ona görə də artıq elektrik enerjisi istehsalı yeni yaranacaq müəssisə üçün əsas təməldir. Bu sadə bir rəqəmləri müqayisə eləyək, yəni bu 8 ayın rəqəmini. 8 ayın rəqəmlərinə diqqət eləsək, biz bilirik ki, Muxtar Respublikamızda sahibkarlıq fəaliyyətinə yaradılmış əlverişli şərait, əlverişli biznes mühiti belə deyək ki, yaradılması nəticəsində 384 adda məhsul istehsal olunur. Və ərzaq təhlükəsizliyi demək olar ki, müəyyən qədər həllini tapıb. Müəyyən qədər həllini tapıbdır. Bunun 350 adda məhsulda məhsul olan tələbatı yerli istehsal hesabına təmin olunur. Bunun arxasında dayanan əsaslı faktorlardan biri bank və kredit təşkilatları tərəfindən təsərrüfat subyektlərinə, istər hüquqi şəxslər olsun, istər fiziki şəxslər olsun, verilən kreditlərdir. Və 2021-ci ilin rəqəminə diqqət elədikdə biz görürük ki, 2021-ci ilin 8 ay ərzində hüquqi və fiziki şəxslərə verilən kreditlərin həcmi 22,3% çoxdur ötən 2020-ci ilin 8 aylı müqayisədə. Yəni bu rəqəm ifadəsində 146,6 milyon manat deməkdir. Yəni bu digər tərəfdən bir şey göstərir ki, sahibkarlar bu gün kredit mənbələrinə əl çatanlığı, maliyyə mənbələrinə əl çatanlığı təmin olunubdur. Bu da eyni zamanda nə deməkdir? Ölkənin dayanıqlı inkişafı, ölkənin kifayət qədər maliyyə vəsaitinin, ehtiyatının olmasıdır. Yəni, bəzən müstəqilin ilk dövrlərini biz yadımıza salsaq, xatırlasaq, o dövrlərdə yerli istehsalı formalaşdırmaq, iqtisadiyyatı inkişaf elətdirmək üçün kifayət qədər ehtiyatımız, nə valyuta ehtiyatımız vardı, nə də yerli ehtiyatımız, milli valyuta ilə ehtiyatımız vardı. Ona görə də biz əsas yol kimi xarici valyuta ilə borc almağı seçirdik. Bugünkü gündə isə bu artıq eyni zamanda dayanıqlı inkişafın nəticəsidir ki, bizim kifayət qədər ehtiyat vəsaitimiz var ki, bu ehtiyat vəsaiti sabit kapital şəklində formalaşmış ehtiyat vəsaitini biz istehsalata yönəldirik sahibkarlara, hüquqi və fiziki şəxslərə, yəni təsərrüfat subyektlərinə, yəni sahibkarlıq fəaliyyətlə məşğul olan şəxslərə biz kredit vəsaitləri veririk ki, 22% az rəqəm deyil, 22%-i 100%-in içərisində rəqəm ifadəsində götürəndə bu 5-də 1-dən çox deməkdir ki, 8 ayın ərzində ötənli müqayisədə verilmiş hüquqi və fiziki şəxslərə, yəni xüsusən də sahibkarlıq fəaliyyətlə məşğul olan təsərrüfat subyektlərinə verilən vəsaitlərin, kredit vəsaitlərinin həcmi 22%, 22,3% artıb. Mən bir şey də qeyd etmək istərdim, Ceyhun müəllim. Yəni, maliyyə mənbələrinə əl çatanlıq məsələlərini tam həll etmir. Yəni, digər tərəfdən həmin maliyyənin idarə olunması da əsas məsələlərdən biridir. Yəni, bugün istənilən sahədə insan kapitalına artırılması, bu sahəyə göstərilən diqqət də yəni, göz önünə gətirilməlidir. Sözsüz. İstərdim söhbətimizin bu anında Ali Məclis sədrinin yüksək bal toplayan tələbələrlə görüşdəki bir fikrini diqqətinizə çatdıraq, sonra söhbətimizə davam edirik. Təhsildə əsas hədəf qazanılan bilik və bacarıqları iqtisadi amilə çevirməkdir. Bu isə yaxşı mütəxəssis hazırlığından başlayır. Çalışın,
qazandığınız bilikləri praktikada tətbiq edərək ölkəmizə fayda verəsiniz. Dünyanın inkişaf etmiş təcrübəsinə nəzər yetirdikdə, xüsusən də məsəl üçün iqtisadçı ekspertlərin daha çox yəni bu istiqamətdə ən böyük təcrübə kimi gördüyü ölkələrdən, tez-tez nümunə kimi göstərdiyi ölkələrdən biri Yaponiyadır. Həqiqətən də yəni Yaponiyanın iqtisadi inkişaf tarixinə nəzər yetirdikdə, 2-ci dünya müharibəsindən sonra biz bilirik ki, Hiroşima və Nagasakiyə atom bombası Amerika tərəfindən atılmışdı. O dövrdə Yaponiya dövlətin ən inkişaf etmiş sənaye şəhərləri idi bu iki şəhər. Tokyo aidi kənd kimi bir ərazi idi. Və eyni zamanda 2-ci dünya müharibəsində Yaponiya biz bilirik ki, düzdür, mən tarixçi deyirəm, ancaq tarixdən nəzər yetirdikdə Yaponiya Almaniya müttəfiqi idi və uduzmuş tərəf kimi Yaponiya eyni zamanda işğal elədiyi ərazilərdən 3 milyon Yapon qaçqınla qarşılaşdı. İqtisadiyyat sıfır, qaçqınlar və bu dövrdən indiki Yaponiya nəzər yetirdikdə Yaponiya inkişafın əsasını eyni zamanda da biz bilirik ki, Yaponiya ərazi olaraq Təbii sərvətlə zəngin olan region deyil. Buna baxmayaraq, bugünkü gündə Yaponiyanın xüsusən cihaz qayırma sahəsində, elektrotexnika sahəsində, dünyanın maşın qayırma sahəsində aparıcı ölkələrdən biri olması insan kapitalına yatırılan puldur. Həqiqətən də yəni, bu danılmaz reallıqdır. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Cənab Vasif Talbovun öz çıxışında insan kapitalına verdiyi dəyər bu Azərbaycanın müasir dövrdə ki, çox şaxəli iqtisadiyyatın formalaşdırılmasının əsas addımlarının, əsas istiqamətlərindən biridir. Çünki ölkəyə əsas gəlir gətirəcək sahələrdən biri insan kapitalıdır. Biz bilirik ki, ən mütərəqqi texnologiyanı istehsala tətbiq eləsək də, ən dünyanın ən yeni avadanlığını ölkəmizə gətirsək də, bunun hərəkət verici qüvvəsi insandır. İnsandır, təbii ki. İnsan faktoru olduğundan, bu baxımdan da istər-istəməz əsas qayə Azərbaycanda, onun ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikasında yetişəcək gənc nəslin, elmi potensialının dünya standartlarına uyğunlaşdırılmasıdır. Və biz bununla bir növ ixracın bir istiqamətini, ağıl ixracı, yəni ağlımızın məhsulunun ixracı yolunu seçirik ki, biz bilirik ki, bu ən dəyərli, ən çox qazanc gətirən sahələrdən biridir və ona tələbat da güclüdür. Və sadə bir misal çəkmək istəyirəm, bugünkü də biz bilirik ki, gənclərimizin böyük əksəriyyəti, yəni həyatımızı mobil telefonsuz təsəvvür etmək mümkün deyil. Məsələn, müxtəlif markalı, məşhur markalı şirkətlər var. Bu məşhur markalı şirkətlərin əsas qayəsi yenilik üzərində qurulur. Və yenilik daha çox qazanc gətirən sahə olduğundan, o da əsası nəyə dayanır? İnsan kapitalının inkişafı. Və elmin iqtisadiyyata tətbiqi. Bəli. Yəni, istənilən sahədə fərq yoxdur. Bu kənd təsərrüfatı, cihaz qayırma, eyni zamanda sənaye istənilən sahələrə aid ki, elmin iqtisadiyyata tətbiqinə. Bəli, bir növ belə deyək ki, elminlə iqtisadiyyatın sintezi. Təbii ki. Yəni, dünya inkişaf tarixi, dünya iqtisadiyyatındakı atılan addımlar, dünya iqtisadiyyatındakı yeniliklər. Təsəvvür eləyin ki, məsələn, dünya ölkələri var ki, bugünkü gündə, məsələn, suya olan tələbatını təmin etmək üçün mövcud yağıntıdan ən səmərəli şəkildə istifadə eləmək üçün, məsələn, bu ixtira Braziliyada bu yaxınlarda ixtira olundu, artıq tətbiqinə başlanıbdır. Yola çəkilmiş asfalt süngər rolunu oynayır. Yəni, yağan yağışın suyunu akumulyasiya eləyir, o su təmizlənərək içməli su kimi bir də təkrar emala qayıdır. Təkrar istifadəyə qayıdır. Yəni, burada su da boşuna getmiş olmur. Su da boşuna getmiş olmur. Yəni, nədir? Bu, siz dediyiniz kimi, insan kapitalının, insan ağlının düşündüyü, ərsiyə gətirdiyi bir məhsuldur ki, bu, eyni zamanda iqtisadi cəhətdən səmərəlidir, eyni zamanda da təbiətdən, insanoğlunun təbiətdə maksimum yararlanmasına xidmət eləyir. Və bu baxımdan da, yəni, Naxçıvan Muxtar Respublikasında İnsan kapitalına, bizim gələcəyimiz olan gənclərin formalaşmasına diqqətin ayrılması
çox təqdirə layiq və alqışlanması haldan biridir. Biz elə digər bir məsələyə nəzər salmış olsaq, sosial-iqtisadi göstəricilərə baxsaq, görərik ki, ötən dövrdə sənaye və kənd təsərrüfatı sahəsində də artışlar vardı. Hətta kənd təsərrüfatı sahəsində 3%-dən artıq, yəni 3,2% artım müşahidə olunur ötən ilin eyni dövrü ilə müqayisədə. İstərdim bu barədə bir şərh verək. Nizat müəllim, kənd təsərrüfatı sahəsindəki qeyd eləsi 2021-ci 8 aya ərzindəki 3,2% təqribən 3,3%lik artım. Yəni rəqəm ifadəsində desək, ötən 8 ay ərzində 338 milyon manatlıq kənd təsərrüfatı məhsulu istehsal olunubdur. Qeyd edim ki, biz bundan əvvəl söhbət edirik insan kapitalı. Biz nə qədər kənd təsərrüfatımıza mütərəqqi texnologiya tətbiq eləsək, ən yeni kənd təsərrüfatı sahəsində texnoloji yenilikləri tətbiq eləsək, iqtisadi artımın həm intensiv inkişafına nail olacaq, həm mövcud torpaq ehtiyatlarımızdan maksimum istifadəyə nail olacaq. Biz bilirik ki, Naxçıvan Muxtar Respublikası digər iqtisadi rayonlarla müqayisə elədikdə az su ehtiyatı az olan regionlardan biridir. Buna baxmayaraq, biz ən yeni mütərəqqi texnologiyanın bu sahədəki yenilikləri tətbiq eləməklə bu təminatımızı tamamilə aradan qaldırmağa nail ola bilərik ki, bu da yəni insan kapitalı ilə bağlı olur, insanın ağlı ilə, yəni yeni yetişən nəslin potensialının daha yüksək olmasına əsaslanır və kənd təsərrüfatının inkişafının digər bir səbəbi nədən ibarətdir. Muxtar Respublikamızda sənaye inkişaf elədikcə, kənd təsərrüfatı istehsalına dayanan sənayenin inkişafın İstehsal həcmi artdıqca kənd təsərrüfatı üçün yeni-yeni imkanlar yaranır. Çünki biz bilirik ki, kənd təsərrüfatı məhsulu eyni zamanda sənayenin xam malıdır. Xüsusən də yeyinti və yüngül sənayenin xam mal bazasını təşkil edir kənd təsərrüfatı. Və biz kənd təsərrüfatını inkişaf elətdirməklə, əgər bugün 350 adda məhsul olan tələbatı yerli istehsal hesabını ödəyiriksə, yəni bunun da xüsusən 108-ini ərzaq, gələcəkdə kənd təsərrüfatının daha intensiv inkişafı hesabına bu 108 yox, daha da çox olacaqdır. Təbii ki. Və bugünkü gündə kənd təsərrüfatı sahəsində əldə olunmuş inkişaf o zəminə dayanır. Və sənaye inkişaf elədikcə həqiqətən də kənd təsərrüfatı istehsalı məhsulu biraz risklidir. Çünki təbii iqlim şəraitindən asılıdır, ambar təsərrüfatlarının mövcud vəziyyətindən asılıdır. Yəni burada itki çoxdur. Və məhsulun saxlanma müddəti də qısadır. Ona görə də sənaye sahələri, xüsusən də emal sənaye sahələri sürətlə inkişaf elədikcə, kənd təsərrüfatının inkişafı üçün geniş zəmin yaranır. Yəni artıq istər özəl sektorda olsun, istər dövlət sektorunda olsun, istehsal olunmuş kənd təsərrüfatı məhsulları qısa zamanda emal sənayesinə yönəldilməklə sənayeni inkişaf elətdirmək olar, yerli tələbatı inkişaf elətdirmək olar və kənd təsərrüfatı itkinin minimuma yendirmək olar, kənd təsərrüfatı istehsalçıların gəlirini maksimumlaşdırmaq olar və onların maksimumlaşmış mənfəət isə biz bilirik ki, yeni mənbələr deməkdir, yeni mənbələr deməkdir, yeni istehsal deməkdir, iqtisadi stimul deməkdir. Təbii ki. Mən bir məsələni də qeyd etmək istərdim. Ötən dövrdə turizm sahəsində də müəyyən yeniliklər olub, hansı ki Naxçıvan Muxtar Respublikasında olan turizm məhsulları Rusiya bazarında sərgilənibdir və bu xüsusi önəmlidir. Hansı ki Naxçıvan məhsulları artıq bu birinci deyil və sonuncu da olmayacaq. Bir neçə bazarlarda özünə məxsus yer tutur. Və turizm məhsulları ilə yanaşı sənaye məhsulları da, hansı ki ərzaq məhsulları da həmin sərgilərdə iştirak edir və bu Naxçıvan məhsullarının, ümumiyyətcə Azərbaycan Respublikası brendinin ölkə xaricində təbliği deməkdir. Nizat müəllim, qeyd edeyim ki, bizim ötən söhbətlərimizdə də, yəni ötən söhbətlərimizdə söylədiklərimiz artır özünü doğruldur, özünü təsdiqin tapır. Həqiqətən də, xüsusən də biz son dövrlər 7-9 sentyabr tarixlərində Rusiya Federasiyasının Moskva şəhərində təşkil olmuş Lesiro Moskva forumu və sərgisini göstərmək olar ki, Rusiya Federasiyası, nəinki Rusiya Federasiyası, keçmiş Sovetlər Birliyinin ərazisi bizim üçün çox böyük bazardır. Bunu dünyanın heç bir ölkəsi imtina eləmir. Təbii. Hətta məsəl üçün bugünkü gündə
məsələn, qonşu Türkiyə iqtisadçıları bunu dəfələrlə təkrarlayırlar ki, Rusiya Federasiyası, keçmiş Sovetlər Birliyi çox böyük bazardır inkişaf eləmək üçün. Və eyni ilə də biz keçmiş Sovetlər Birliyinin tərkib ölkəsi olmuş, bugünkü də müstəqil Azərbaycan Respublikası və onun Naxçıvan Muxtar Respublikası bizim məhsullara o ölkələrin əhalisinin ilkin məlumatı var. O dövrlərdə istifadəçisi də olub və onların bu haqda geniş informasiyası var. Sadəcə o informasiyanı o ölkələrdə təbliğini daha da artırmaqla biz daha çox alıcı kütləsi deyəndə daha çox turist cəlb eləyib, mövcud turist potensialımızı, eyni ilə də yerli məhsullarımızı, brend məhsullarımızı o ölkələrdə bazarlayıb böyük gəlir əldə eləyə bilər. Yəni, Sovetlər Birliyi dövründə də Naxçıvan Muxtar Respublikası mineral suları Rusiya bazarında daim satılıbdır və bugünkü gündə də nədən o məhsullar sırasında bizim məhsullarımız olmaz? Təbii ki. Və bizim rəqiblərimizdən daha çox üstünlüyümüz var. Yəni, keçmiş Sovetlər Birliyi qapalı ölkə olduğundan, bugünkü gündə iki qədər Rusiya bazarında geniş çeşit mineral suları olmayıb, yəni xarici ölkələrdən daxil olan. Və istehlakçıların da bizim mineral sular haqqında kifayət qədər geniş məlumatı var. Əsas təbliği işlərinin aparılması da yəni bu məsələlərdə, hansı ki, hər hansı bir bazara daxil olmamışdan öncə o bazarın araşdırılması və öz məhsulu orada bir mövqə tutub-tutmayacağına maraqlanmaq lazımdır. Bəli, ona görə də qeyd edim ki, bizim üçün də həqiqətən sevindirici haldır. Çünki turizm müasir dövrdə Naxçıvan Muxtar Respublikasının iqtisadi inkişafının alternativ variantlarından biridir. Bizim kifayət qədər rekreasiya sahəsində, dini turizm sahəsində, turizmin digər sektorlar, kənd turizmi sahəsində geniş potensialımız və imkanlarımız var. Və Lesero Moskva forumu və sərgisində ki, Azərbaycanın, biz bilirik ki, burada 18 ölkədən 350-dən çox şirkət iştirakçı olubdur və Azərbaycan Respublikası da burada Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti, Azərbaycan Otellər Assosiasiyası, Azərbaycan Turizm Bürosu və Naxçıvan Muxtar Respublikasının Turizm Departamenti ilə təmsil olunub. Naxçıvan Muxtar Respublikasının bu sərgidə ilk dəfə və forumda iştirak eləməsinə baxmayaraq, ayrıca biz bilirik ki, burada Naxçıvan brend məhsulları deməli sərgisi təşkil olunubdur və burada Naxçıvan Muxtar Respublikasının turizm potensialından bağlı, müxtəlif, yəni reklam xarakterlidir. Bunlar hamısı təbliğat xarakteri daşıyır və bu çox bir növ deyək ki, reklamın ən böyük vasitələrindən biridir. Kütləvi şəkildə, tanıdımdır. Kütləyə işləyən bir reklam formasıdır bu sərgilər. Və burada üstün cəhətlərdən biri nədir? Turizm potensialımızın dəyərləndirilməsi, istifadəsi baxımından. Burada Naxçıvan Muxtar Respublikasının dünyanın müxtəlif turoperator şirkətlərinə mindən çox marşrut tanıdılıbdır. Və əlaqələr də qurulubdur ki, bəli, bu istiqamətdə, hansı ki, gələcəkdə deyək ki, bu sahənin inkişafına təkan verə bilər. Və sevindirici hallardan biri odur ki, Naxçıvan Muxtar Respublikası bu sərgi forumda birinci dəfə iştirak eləməsinə baxmayaraq, ən yaxşı təqdimat nominasiyası mükafatına layiq görülübdür. Və bu cür sərgilərdə iştirak Naxçıvan Muxtar Respublikasının turizm potensialının geniş təbliği və gələcəkdə əlavə Muxtar Respublikası büdcəsinə gələcək gəlirlərin artmasına təsir edəcək ən mühüm faktorlardan biridir ki, bu istiqamətdə qurulmuş infrastruktur da artıq buna hazırdır və gələcəkdə də bu işləri davam elətdirməyə artıq böyük ehtiyac yaranacaqdır. Yəni, istərdim elə bu mövzu ilə əlaqədar hazırladığımız bir sujet var, onu izləyək, sonra söhbətimizi davam etdirəcəyəm. Bugün azad bazar iqtisadiyyatı sisteminin tələbləri çərçivəsində inkişaf edən Muxtar Respublikamızın beynəlxalq aləmə inteqrasiyası sahəsində mühüm addımlar atılır, dünya dövlətləri ilə iqtisadi əlaqələri genişləndirilir. Bu əlaqələrin mühüm bir istiqamətini də turizm təşkil edir. Hansı ki, turizm bugün artıq bütün dünyada ən gəlirli sahələrdən birinə çevrilib. Son illərdə Naxçıvan Muxtar Respublikasında da bu sahənin inkişaf etdirilməsi prioritet istiqamətlərdən birinə çevrilib. Bu sahədə həyata keçirilən tədbirlərin əhatə dairəsi ildən ilə daha da genişləndirilir. Hətta Muxtar Respublika turizminin beynəlxalq arenada tanıdılması məqsədi ilə məhsullarımız müxtəlif sərgilərdə nümayiş olunur.
Naxçıvan Muxtar Respublikasının ölkə və beynəlxalq miqyaslı turizm tədbirlərində, sərgilərdə iştirakı təbliğat baxımından mühüm əhəmiyyət daşıyır. Çünki həmin tədbirlərdə Muxtar Respublika məhsullarının tanıdılması ilə bərabər diyarımızın turizm potensialı, Naxçıvanın təşviqi ilə bağlı tanıtım materialları da nümayiş etdirilir. Bu tədbirlərin həyata keçirilməsi eyni zamanda Naxçıvanın beynəlxalq turizm bazarında mövqeyinin möhkəmləndirilməsi işində də xüsusi rol oynayır. Yerli məhsulların xarici bazarda tanıtılması, işgüzar əlaqələrin genişləndirilməsi məqsədi ilə yerli sahibkarlıq subyektlərinin xarici ölkələrdə keçirən beynəlxalq tədbirlərdə iştirakın təmin olması əsas məqsədlərimizdəndir. Belə ki, cari ilin ötən dövrü ərzində müxtəlif ölkələrdə keçirilmiş 13 beynəlxalq sərgidə yerli sahibkarlıq subyektlərinin nümayəndələrin iştirakı təmin olunmuşdur. Qeyd etmək istəyirəm ki, cari ilin fevral ayında Dubay şəhərində keçirilmiş mötəbər Galfood 2021 beynəlxalq qida sərgisində 3 sahibkarlıq subyektinin 5 nümayəndəsi iştirak eləmiş. Sərgidə Made in Azərbaycan vahid ölkə stendi altında Ləzzət Qida Sənayi Məhdud Məsuliyyətli Cəmiyyətinin vafli məmulatları, pecenyalar, lokumlar, günə baxan tumları, popkornlar və digər məhsullar, həmçinin siraf və badamlı, qazlı və qazsız mineral suları nümayiş olunmuşdur. Ümumiyyətlə, sərgidə müxtəlif qoda istehsal olunan 115 çeşiddə məhsul nümayişi təmin edilmişdir. Digər böyük sərgimiz Zari ilin aprel ayında Moskva şəhərində keçirilmiş 26-cı beynəlxalq tikinti və tikinti materialları sərgisində Can Holding Komissiya Şirkətlər İttifaqının aidiyyatı şirkətlərinin 5 nümayəndəsi iştirak etmiş. Sərgidə holding tərəfindən istehsal olunan sadə və kompozit polipropilen borular, qapı pəncərə profilləri, alüminium və alüminium panellər nümayiş olunmuşdur. Yerli sahibkarlıq subyektlərinin beynəlxalq tədbirlərdə iştirakının təmin olunması, onlara sərgilərdə güzəştlərin əldə olunması istiqamətində tərəfimizdən davamlı olaraq tədbirlər həyata keçirilir. Bu tədbirlərin davamı kimi Naxçıvan Muxtar Respublikasının turizm potensialı Rusiya Federasiyasının Moskva şəhərində 7-9 sentyabr tarixlərində keçirilən 27-ci beynəlxalq turizm sərgi və forumunda təbliğ olunub. Azərbaycan, Moldova, Bolqarıstan, Belarus, Rusiya, Almaniya, İspaniya, Kipr, Misir, Tunis, Hindistan, Şri-Lanka, Çin, Yaponiya, Tayland, Tanzaniya, Braziliya, Kuba kimi 18 ölkədən 350-dən çox şirkətin iştirak etdiyi forum sərgidə Azərbaycan tərəfindən Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Azərbaycan Hotel Asosiasiyası, Azərbaycan Turizm Bürosu, Naxçıvan Muxtar Respublikasının Turizm Departamenti, eləcə də 11 yerli turizm şirkəti iştirak edib. Sərgidə Naxçıvan Muxtar Respublikası stendi təşkil olunub. Ölkəmizin ilk dəfə olaraq iştirak etdiyi sərgidə Naxçıvan Muxtar Respublikasının stendi turistlərin və xarici iştirakçıların marağına səbəb olmuşdur. Stenddə Muxtar Respublikanın tarixi mədəniyyət abidələrinin maketləri nümayiş etdirildi və stenddə quraşdırılmış monitor vasitəsilə turizm potensialı təbliğ ilə bağlı çoxlu sayda video saxlar nümayiş etdirildi. Buna da xarici iştirakçıların və turistlərin marağına səbəb olmuşdur. Həmçinin Muxtar Respublikasının Turizm Departamenti tərəfindən minə yaxın hazırlanmış Naxçıvan Qarabağlar, Naxçıvan Cəmiqaya, Naxçıvan Şahbuz Batabad, Naxçıvan Ərincəqala turizm marşrutları, həmçinin Ağbulaq kənd turizm istirahət bölgəsinin, Əminə Xatun Türbəsinin və Duzda Fizioterapiya Mərkəzinin rus ingilis dilində bukletlərin hazırlanması və sərgi istirahatçılarına təqdim olunmuşdur. Muxtar Respublikada istehsal olunan yerli məhsullardan sirab, badamlı, duz və digər Naxçıvan brend məhsulları beynəlxalq sərgidə nümayiş etdirildi. 2000-dən çox iştirakçının qatıldığı tədbir çərçivəsində 40 müxtəlif mövzulu sessiyada 15 ölkədən 200-dən çox spiker çıxış edib. Turizm Departamentinin əməkdaşı tərəfindən sərgi iştirakçılarına Naxçıvan Muxtar Respublikasının turizm potensialı barədə geniş məlumat verilib. Sərgi çərçivəsində xarici ölkə nümayəndələri ilə çoxsaylı görüşlər də keçirilib. Muxtar Respublikanın turizm potensialı təbliğ edilib. Sərgi zamanı xarici tur operatorlarının da Muxtar Respublikaya marağı böyük olub, onlara Naxçıvan barədə geniş məlumat verilərək buradakı yerli tur operatorlarla əlaqələrin qurulması köməklik göstərilib. Sərgi iştirakçılarının diqqətini daha çox çəkən Duzdağ Fizioterapiya Mərkəzinin müalicəvi əhəmiyyəti, Naxçıvan mətbəxi nümunələri və mineral sular olub. Xüsusilə badamlı mineral suyunun haqqında xarici iştirakçıların və turistlərin onun tərkibi haqqında da geniş məlumat verilmişdir. Badamlı mineral suyunun ən müasir standartlara cavab verən, həmçinin Türkiyənin, EKTEM və Fransanın
dünya üzere məşhur olan Sindel şirkətlərinin ən müasir avadanlıqları quraşdırılmış zavodda istal edildiyi iştirakçıların diqqətinə çatdırılmışdır. Həmçinin sərgidə xarici iştirakçıların və qonaqların marağına səbəb olan Muxtar Respublikada istal olunan ixrac katılımındakı məhsullar haqqında geniş məlumat verilmişdir. Azərbaycan Turizm Bürosunun, Naxçıvan Muxtar Respublikasının Turizm Departamentinin və 11 yerli turizm şirkətinin Azərbaycan stendinə turizm potensialı sərgiləyən və digər xarici ölkələrdən fərqli ilə və seçildiyinə görə ən yaxşı təqdimat nominasiyası üzrə mükafat təqdim olundu. Əminliklə demək olar ki, Muxtar Respublikada turizminin inkişafı sayəsində həyata keçirilən tədbirlər, yaradılan şərait qədim diyarın turizm potensialının inkişafı üçün bundan sonra da geniş imkanlar açacaq. İzlədikcə mən sujetimizi maraqlı məqamlar vardı. Sujetimizdə də mən elə istərdim biraz yerli turizm potensialı barədə danışaq. Hansı ki pandemiya dövrü göstərdi ki, sərhədlərin bağlı olduğu dövrdə biz yerli turizm məkanlarının inkişafının şahidi olduq. Hansı ki bilmədiyimiz yerlərin aşkarladıq və burada turizm yarada biləcəyimiz, turizm əhəmiyyətli yerlər yarada biləcəyimizi sezdik. İstərdim elə bu barədə fikir bildirək. İnzat mənim qeyd edelim ki, həqiqətən yəni, iqtisadiyyatda belə bir tendensiya var. Yəni, bunu ifadə eləyəndə, məsəl üçün, deyirlər, tələbat və tələbi bir-birinə müqayisə eləyirlər. İnsanoğlunun tələbi bazarda formalaşır bildiyimiz kimi. Pandemiya dövründə, bu qapallıq dövründə, özünü təcrid dövründə artıq biz xarici ölkələrdəki müxtəlif turizm şirkətlərinin təklif elədiyi bazarı görürük. Ona tələbimiz olsa da ancaq karantin rejimi altında olduğundan biz ölkəni tərk edib o xidmətdən istifadə eləyə bilmirik. Və bizim istər-istənməz daxili bazarımızda tələbatımız formalaşır. İstehsaldan kənar arzu istəklərimizin əsasında formalaşır. Bu da yerli daxili turizmin inkişafı üçün zəmin yaradır. Mövcud potensial tam qarşılaya bilmədiyindən yeni-yeni məkanlar, yeni-yeni deməli kəşf edilməmiş yerlər formalaşır ki, bu da sahibkarların, uzaq görən sahibkarların gəlir əldə etməsi üçün, əlavə iqtisadiyyata investisiya yönətməsi üçün yaranmış bir növ, bu pandemiyanın yaratdığı bir alternativ gəlir mənbəyidir ki, daxili turizm bu baxımdan həqiqətən də yeni-yeni turizm sahəsində yeni-yeni məkanlar, yeni-yeni istirahət zonaları, yeni-yeni necə deyim, gələcəyin inkişaf elətdirməsi üçün, kənd turizmi inkişafı etdirilməsi üçün şanslar yaradı. Yəni, əvvəl ənənəvi yerlər məlum oydu. Məsələn, biz xarici turistlər də adətən gələndə həmin istiqamətlərə yönəldilirdi. Yerli turistlər də həmin istiqamətlərə yönəldilirdi. Amma bugün artıq bir çox sahələr müəyyənləşdirildi. Biz yeni-yeni deməli, sahələri kəşf eləməyə, yeni-yeni məkanlarda istirahat eləməyə, fərqli məkanlarda və o fərqli məkanlardaşı aldığımız təəssüratı dostlarımızla, yoldaşlarımızla, ətrafımızla paylaşdığımızda istər istəməz bir növ biz onun gəzər reklamına çevrilmiş oluruq. Sosial şəbəkələrdə öz şəxsi hesablarımızda həmin yerlərin hashtagını paylaşdıq. Yəni hər birimiz etdik bunu. Bəli. Və istər istəməz həmin yerləri yeni insanlar görməyə üst tutdular və bununla da belə deyək də həmin sahələr məşhurlaşmağa başladı. Məşhurlaşmağa. Heç təsadüfi də deyil ki, Rusiya Federasiyasının Moskva şəhərində təşkil olunmuş 7-9 sentyabr tarixlərindəki təşkil olunmuş sərgidəki minə yaxın turizm marşrutları təqdim olundu. Bunun səbəblərindən biri də məhz pandemiyadır ki, bu pandemiya dövründə biz yeni-yeni marşrutlar kəşf elədik, yeni-yeni istirahət zonaları, yəni istirahət oluna biləcək məkanlar kəşf elədik ki, bu da yeni, məsəl üçün, xidmət sektorunun inkişafına, sahibkarların bu sektora sərmayə qoymasına, əlavə qazanc əldə eləməsinə və mövcud deməli, istirahət zonaları da artıq öz potensiallarını dəyərləndirdilər və gələcəkdə onlar nələri görməlidir, nə işlər görməlidirlər də başa düşdülər ki, artıq birdən-birə mövcud
istirahət zonaları böyük potensial turistlə qarşılaşanda, daxili turistlə qarşılaşanda nə çatışmamazlıqları var və gələcək üçün nə etməlidir məsələləri doğdu ki, burada çox yaxşı haldır ki, onların gələcəkdə öz fəaliyyətlərinin genişləndirilməsi üçün bir zəmin yaradır. Sağ olun, müəllim, suallarımızı ətraflı cavablandırdınız, hansı ki iqtisadiyyatın müxtəlif sahələrinə nəzər sala bildik, eyni zamanda tamaşaçılarımızı məlumatlandıra bildik. Sağ olun, növbəti efir vaxtında görüşənədək.